Bakıda həbsxanada tanınmış qadın məhkum ölüb. Məlumat verilir ki, hadisə penitensiyar xidmətin cəza çəkmə müəssisələrindən birində qeydə alınıb. Orada cəza çəkən Rahilə Rüstəm qızı İsmailova ölüb. Onun ölüm səbəbi hələlik açıqlanmır. Qeyd edək ki, Rahilə İsmailova kriminal aləmdə qara Rahilə kimi tanınıb. O, 2012-ci ildə narkotik ittihamı ilə həbs edilib. Araşdırma zamanı onun çox saylı oğurluq və cibgirlik cinayətlərinin üstü açılıb. Qara Rahilə 5 dəfə məhkumluq həyatı yaşayıb. Kanalımıza abunə olmağı və videolarımızı bəyənməyi unutmayın. İsmail! Vəçlər!